Bəxtiyar Vahabzadə, həyat sən nə şirinsən. Səndən doymaq olarmı? Həyat sən nə şirinsən. Ancaq hamının deyil, sən həyatın qədrini yalnız bilənlərinsən. Özünü bu dünyada heç kəs qonaq sanmamış, ancaq ömrün özü də bərabər paylanmamış. Ömür paylanan zaman görün kimə nə düşdü. 300 il boz qarğaya, 10 il şahinə düşdü. Həyat sən nə şirinsən, kim səndən doydu getdi. Gedənlər bu dünyada qəlbini qoydu getdi. Dünən qoca bir qarı, dilində ahuzarı. Bu dünyanın əlindən gəlmişəm zara dedi. Ölmürəm ki bir dəfə canım qurtara dedi. Ürəkdənmi söylədi? O bu sözü görəsən? Xeyr, inanmıram mən. O yana dedi. Dili söyləsə də, ürəyində o dərhal lənət şeytana dedi. Həyat sevincin qədər əzabın da şirindir. Səni mənalandıran o keşməkeşlərindir. 200 il yaşadı ləzzət içində Loğman. Yenə möhlət istədi ölürkən Allahından. Yatırdı göy çəməndə, satdı ona Əzrail. Söylədi 200 il ömür sənə bəs deyil. Mən canını almağa gəlmişəm, nə sözüm var? Loğman dedi, sözüm yox, aldığını gəl apar. Ancaq mənə macal ver, bircə anlıq əzəldən. Gəl canımı burada yox, o çəmənlikdə al sən. Əzrail razılaşdı. Ayağa qalxdı Loğman, yeridi. Daş asıldı ancaq ayaqlarından. Asta yeriyib, çatdı dediyi yerə. Loğman baxdı göylərə, Loğman baxdı yerlərə. Bu son baxış ilə üstündə 200 il yaşadığı cahanla vidalaşdı elə bil. Özü vidalaşdısa, gözü qaldı cahanla. O düşündü bu anda, nə görmüşəm dünyada, bu dünyaya gələndən. Ah, elə bilirəm ki, dünən də olmuşam mən. Ömrümü verdim bada, nə görmüşəm dünyada. Loğmanın gözü bu an bir gülə dəydi durdu. Ürəyini quş kimi gülə doğru uçurdu. Ah, onu kim üzəcək? Bircə biləydim dedi. O gülü də iyləyib, sonra öləydim dedi. Ancaq nə fayda, yetişmiş artıq əcəl. Loğman dedi, hazıram, al canımı indi sən. Əzrail dedi, ancaq agah eylə məni sən. Ölüm üçün nə fərqi, bu çəmən ya o çəmən. Niçin məni qoymadın, orada alım canını? Loğman dedi, həyatın şirin olur hər anı. Oradan bura gəlincən, biraz ömür qazandım. Onu bu da dünyadan özümə fayda sandım. Qoca öldü. Dediler yaranan bir gün öler.
Nəvələri çəməndən həmin gülü üzdülər, Loğmanın qəbri üstə qoydular. Titrədi gül, gülün ətri ilə doldu bütün çayır, bütün çöl. O ətri ilə saxladı yolçuları yolundan. Torpağın altındasa bunu duymadı Loğman. Həyat sən nə şirinsən, kim səndən doydu getdi. Gedənlər öz qəlbini dünyada qoydu getdi. Səndən doymaq olarmı? Çoxun, azın da şirin. Həyat qışın da şirin, həyat yazın da şirin. Cürbəcür yazılar var ömrün varaqlarında. Həyatımın qayğısız, fərəhli anlarında qədrini bilməmişəm. Hələ nə var ki, ömrüm qabaqdadır demişəm. 30-dan adlayınca gündə 30.000 kərə başımı yellədirəm hədər keçən illərə. Səndən doymaq olarmı? Həyat sən nə şirinsən, ancaq hamının deyil. Sən həyatın qədrini yalnız bilənlərinsən. Şeiri səsləndirdi Yaqub Mustafayev.